Bugün bizim məclisimizdə Axund Hacı Kərbəlayı Sultan Hüseynqulu oğlu iştirak eləyir. Bayaq mən sizə dedim, bu kitabın müəllifidir. Biz bu cür qiymətli bir kitabı ərsəyə gətirməkdə həm ona təşəkkür eləyirik, həm də Xətai rayon icra hakimiyyətinə ki, bu qiymətli kitab ərsəyə gəlib. Bu özü böyük bizim üçün nemətdir ki, Azərbaycan torpağında bu cür dahilər yetişir. Cəhanarı Şah İsmail Səfəvidə yazılıb ki, o həzrət, yəni Şah İsmail Xətai, döyüş meydanında qılınç çalan bir pələng, şadlıq məclisində gövhər yağdıran bir bulud idi. Səxavətinin çoxluğundan onun nəzərində tamam əyyar, qara daş ilə xalis qızıl arasında fərq yox idi. Elm, sənət adamlarına bilavasitə hörmət eləyib, səxavət göstərirdi.